Axşamınız xeyir olsun. Efirdə Region xəbərlərdir. Studiyada Əfsanə Mehdiyevadır. Əvvəlcə anonslar, daha sonra təfərrüatlar. Böyük qaydışın növbəti mərhələsi Füzuliyə daha 30 aylık köçürüldü. İşğaldan azad olunan ərazilərin yenidən qurulması üçün ötən il dövlət büdcəsindən nə qədər vəsait xərclənib? Suala buraxılışımızda cavab tapacaqsınız. Bakı-Şamaxı-Qəbələ avtomobil yolunun Muğanlı-İsmayıllı-Qəbələ hissəsində yenidən qurma işləri nə vaxt yekunlaşacaq? Burada Azərbaycanda bu günə olan ən hündür körpü inşa edilir. İşlər hazırda hansı mərhələdədir? Astarada polis əməliyyat keçirdi, 10 kilogram narkotik vasitə müsadə edildi. Sabah ölkə ərazisində hava necə olacaq? Qar, çovğun gözlənilir mi? Region xəbərlərindən bu suala da cavab tapacaqsınız. Son zamanlar xəbər buraxılışlarımızın yeni mövzusu var. Böyük qaydışın reallaşması. Bu dəfə layihə Füzulidə icra olundu. Şəhərə daha 30 ailə. Yəni 106 nəfər köçürülüb. Səhər saatlarında Bakının Qaradağ rayonundan yola salınan ailələr artıq doğma yurdlarına çatıblar. Füzulidə onlara evlərinin açarları təqdim edilib. İndiyədək bu şəhərdə 440 ailənin, yəni 1625 nəfərin daimi məskunlaşması təmin olunub. İşğaldan azad olunan digər ərazilərə də əhalinin köçürülməsi, bu yerlərin yenidən qurulması və bərpası üçün işlər görülür. Ötən il dövlət büdcəsindən bu məqsədlə 5 milyard 588 milyon manat vəsait ayrılıb. Maliyyə Nazirliyinin verdiyi məlumatda bildirilir ki, bu vəsaitin 4 milyard 800 milyon manatı və ya 85,9%-i işğaldan azad olunan ərazilərin yenidən qurulması və bərpası ilə bağlı nəzərdə tutulan məqsədləri xərclərin 145 milyon 400 min manatı prezidentin ehtiyat fondunun, 145 milyon 300 min manatı dövlət büdcəsinin ehtiyat fondunun qalanı dövlət əsaslı vəsait qoyuluşu xərclərdən və dövlət büdcəsindəki digər mənbələr hesabına ayrılan vəsaitlərin payına düşür. Azərbaycan ordusu mühəndis bölmələri təminat yollarının rabitə və kommunikasiya xətlərinin daima işlək vəziyyətdə saxlanılması üçün zəruri tədbirlər həyata keçirir. Şəxsi heyətin və avtomobil kolonlarının təhlükəsizliyi üçün təminat yolları qardan təmizlənir. İşlər növbəti şəkildə, mərhələli şəkildə və digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə davam etdirilir. İşğaldan azad olunan ərazilərdə dəmir yol infrastrukturunun bərpası da diqqət mərkəzində saxlanılır. Bu sıraya daxil olan Bərdə, Ağdam dəmir yolu xəttində yenidən qurma işləri artıq tamamlanmaq üzrədir. Bu yol ötən əsrin 60-cı illərində inşa olunub, lakin o Qarabağa aparan ilk dəmir yolu xətti deyil. Bəs ilk dəmir yolu xətti hansıdır? Elə növbəti reportajımız da bu haqdadır. Ağdama qədər uzanan ilk dəmir yolu Yevlaqdan başlayaraq Tərtərdən keçib. İkincisinə 1910-cu ildə başlanılıb. Amma bu, o dövr üçün asan məsələ deyildi. İnşaat işlərinə Rus çarı fərman verməliydi. Qarabağda yetişdirilən pambığı Yevlaqdakı emal müəssisəsinə çatdırmaq üçün dəmir yolunun tikintisinin razılığını Hacı Zeynalabdin Tağıyev ala bilir. Amma... Bununla bağlı Çarın Hacı Zeynabdin Tağıyeva cavabı belə olmuşdur ki, körpünün, yəni dəmir yolunun tikintisinə icazə verilsə də, amma onun üçün vəsait ayrılmayacaq. Bu, belə olduğu halda Hacı Zeynabdin Tağıyev yenə də əhalinin güzaranının yaxşılaşdırılması məqsədi ilə şəxsi vəsaiti və əhalinin köməyi ilə körpünün tikintisinə başlamışdır. Dəmir yolunun və Tərtər çayı üzərindəki körpünün tikintisi 1916-cı ildə yekunlaşır. Yevlaqdan başlayaraq Tərtər, Ağdam və Xankəndiyə qədər uzanan bu yol Qarabağın iqtisadi inkişafına əvəzsiz töhfə verib. 1940-cı ilə qədər istismarda olan yol sonradan nədənsə istifadəsiz qalır. Dəmir yolu və körpünün üzəri sökülür. Möhtəşəm və unikal mühəndislik nümunəsinin qalıqları hələ də yerindədir. Çay üzərindəki 9 aşırımlı körpünün sütunları İlk gündəki kimidir. Körpünün inşasında əsasən yerli tikinti materiallarından istifadə olunub. Sütunlara hörülən bu daşlar 1910-cu ildə Ağdamın Şahbulaq dağından gətirilib. Sütunların günümüzə qədər ayaqda qalmasının sirri isə dövrünün mühəndislik möcüzəsidir. Müzik
körpünün tikintisinde elə bir materiallardan istifadə eləmək lazım idi ki, körpünün tikintisi davamlı olsun və onun uzun illər xalqa xidmət etməsini təmin olsun. Bununla əlaqədar olaraq körpünün tikintisində ağdaşlarla bərabər onların tikintisində istifadə olunan yumurtadan, boyaqdan istifadə olmuşdur ki, gördüyünüz kimi bugün də körpünün sütunları olduğu kimi qalmaqdadır. Yerli sakinlər arasında körpü kukuşka adlanır. Bu ad ona üzərindən keçən parabozun çıxardığı səslə bağlı verilib. Dövrünün nəhəng layihəsi və şah əsəri hesab olunan tikili Tərtər çayı üzərindəki ilk körpü kimi tarixə düşüb. Təqribi uzunluğu 200 metr olan körpünü bax bu cür 11 sütun ayaqda saxlayır. Nəzərə alsaq ki, körpünün istismarı dönəmində sərsəng və su qovşan ambarları mövcud olmayıb, çaydan keçən suyun həcmini təsəvvür etmək elə də çətin olmaz. Amma azərbaycanlı mühəndis və memarların ortaya qoyduğu bu mükəmməl sənət əsəri həmin sel sularına sinə gərməyi bacardı. Qarabağa çəkilən ilk dəmir yolundan indiyə kimi qalan təkcə Tərtər çayı üzərindəki körpünün sütunları deyil, daha bir nişanə də var. Qarabağa çəkilən ilk dəmir yolu xətti ilə yüklərlə yanaşı, həmçinin sərnişin daşımaları da həyata keçirilib. Bunun sübutu isə gördüyünüz bu binadır. Bəli, Qarabağa çəkilən ilk dəmir yolu xəttinin Tərtərdəki vağzal stansiyası. Bu ilk növbədə Yevlaxdan Tərtər çay üzərindən keçərək, bu gördüyümüz bu istiqamət üzrə Səhləbad, Əskipara kəndlərindən keçərək Ağdam rayonuna getmişdir. İlkin olaraq burada pambıq daşınma üçün istifadə olunmuşdur. Daha sonra bu həmçinin sərnişinlərin daşınması üçün istifadə olunmuşdur. Tərtərdə yaşayan insanların Bakı istiqamətində Yevlağa gedirmişlər, Bakı istiqamətində çatmaq üçün istifadə olunmuşdu bu dəmir yolu. Sovetlər dönəmində körpünün üzəri sökülsə də, vağzal binası təyinatı üzrə olmasa da, hələ də istifadədədir. Qarabağa gedən ilk dəmir yolunun qalıqları adlandırdığımız unikal mühəndislik və memarlıq nümunələri hazırda dövlət mühafizəsindədir. Elnur Tofiq, Elmin İsfəndiyarov, Günel Habirqızı, ASTV Xəbər. Buraxılışımız davam edir. Onlayn Azərbaycan layihəsinin əhatə dairəsi genişlənir. Artıq Balakənlilərə də Cipon texnologiyası ilə yüksək sürətli internetə qoşulma imkanı yaradılıb. Rayonun bütün yaşayış məntəqələrində sakinlərə geniş zolaqlı internet xidmətləri təqdim edilib. Balakən rayonunda rabitə sisteminin Cipon texnologiyası əsasında yenidən qurulması başa çatıb. Aztelekom məhdud məsuliyyətli cəmiyyətinin layihəsi rayondakı fərdi evlərin və mənzillərin eləcə də biznes subyektlərinin 96%-ini əhatə edir. Yeni texnologiya tətbiqi ilə abunəçilərə daha yüksək sürətli internet paketləri təklif olunur. Hazırda region üzrə 35.328 nəfər abunəçi Cipon xidmətlərindən istifadə edir. Xidmət haqqı seçilmiş tariflərdən asılı olaraq dəyişir. Vətəndaşlar xidmətlərə qoşulmaq üçün Aztelekomun 170 çağrı mərkəzinə zəng edə, ərazi üzrə xidmət göstərən şöbəyə, həmçinin qurumun rəsmi saytına müraciət edə bilərlər. Abonentlərə optik xətlər üzərindən keyfiyyətli multimedia xidmətləri, eləcə də bu xidmətləri dəstəkləyən pulsuz modemlər də quraşdırılıb. Bununla da vətəndaşların geniş zolaqlı internet xidmətlərindən istifadəsi təmin edilib. Əvvəlki internetimiz çox zəif idi, görüntülü danışmaq olmurdu, səs hərdən bir gedirdi, gəlirdi. İndiki internetimiz çox güclüdür, sürətlidir. Qeyd edək ki, 2017-2023-cü illərdə ölkəmizdə 2 milyona yaxın ev təsərrüfatının və biznes subyektinin, yəni onların ümumi sayının 66%-inə geniş zolaqlı internetə çıxış imkanı yaradılıb. Bu proses bu ildə davam etdirilir. Rəşidə Zülfüqarova, Nigar Davudova, ASTV Xəbər. Ötən il Laçın şəhərinə və Zabux kəndinə köçən sakinlər işğaldan azad edilən ərazilərdə yaradılan 5 seçki məntəqəsində səs verəcəklər. Bu barədə fevralın 7-sinə təyin edilən növbədən kənar prezident seçkisinə hazırlıq planına uyğun olaraq 221 saylı Laçın seçki dairəsi üzrə məntəqə seçki komissiyalarının üzvləri üçün Ağcabədidə keçirilən treyningdə bildirilib. 10 gün davam edəcək treyninglər zamanı iştirakçılara səslərin hesablanması, səs vermənin nəticələri haqqında protokolun doldurulması və digər prosedurlar barədə məlumat verilib. Onlara seçki günü üçün yaddaş kitabçası və başqa zəruri metodiki vasitələr təqdim edilib. Bunu belə keçməkdən məqsəd Laçın rayon 121 sayılı seçki dairəsinin 109 seçki məntəqəsi var. Onlardan 5 dənəsi işğaldan azad olunmuş.
rayonlarda fəaliyyət göstərir, qalanları 58 rayonlarda fəaliyyət göstərir. Hamısında təlimatı ilə, təhsilatı ilə bütün hər bir şey təmin olunub. Fevralın 7-sinə təyin edilən növbədən kənar prezident seçkisi ilə əlaqədar Naxçıvan Muxtar Respublikasında da hazırlıq işləri yekunlaşır. Seçki məntəqələrində seçicilərin rahat, sərbəst, şəffaf şəraitdə səs vermələri, müşahidələrin aparılması üçün hər cür şərait yaradılıb. Məntəqələr zəruri olan avadanlıq, müxtəlif təlimat və texniki vasitələrlə təmin edilib. Naxçıvan Muxtar Respublikasında seçicilər fevralın 7-sində 6 seçki dairəsi üzrə 310 məntəqədə səs verəcəklər. Bütün seçki məntəqələri zəruri avadanlıqla təmin olunub. Səs vermənin ədalətli və şəffaf keçirilməsi üçün şərait yaradılıb. Seçki məntəqələrinə mürəkkəb və ultrabənövşəyi lampalar, o cümlədən digər zəruri vəsaitlər gətirilib. Məntəqədə katib və üzvlər üçün, o cümlədən müşahidəçilər üçün yerlər müəyyənləşdirilib. Şəffaf səs vermə qutuları qoyulub. Eyni zamanda kabinələr quraşdırılıb. Həmçinin bəzi məntəqələrdə web kameralar quraşdırılıb ki, bu kameralar vasitəsilə seçki prosesini canlı izləmək mümkün olacaq. 4 saylı Naxçıvan şəhər seçki dairəsində 45802 seçici var. Onlar 42 seçki məntəqəsində səs verəcəklər. Bu məntəqələrin hər biri seçki gününə tam hazırda. 42 məntəqədən 4-ünə web kameraları quraşdırılmışdır ki, seçki prosesi başlanılan vaxtdan tam yekunlaşana qədər fasiləsiz olaraq Mərkəzi Seçki Komissiyasının səhifəsinə istənilən bir vətəndaş dünyanın istənilən yerindən login, parol, qeydiyyat tələb edilmədən daxil olub seçki prosesini izləyə bilər. 25 saylı seçki məntəqəsinin dislokasiyasında 1258 seçici vardı. 1258 seçicimizdən 18 yaşı tamam olub. İlk dəfə səs verən seçicilərimiz haradasa 44 nəfərdir. 3 saylı Babək Şahpul Kəngərli seçki dairəsi üzrə isə 60 seçki məntəqəsi yaradılıb. Onların 29-u Babək, 25-i Şahbuz, 6-sı isə Kəngərli rayon ərazisindədir. Bu məntəqələr üzrə 45905 seçici qeyd alınıb. Ümumilikdə 45905 seçicidən ilk dəfə səs verəcək seçicilərimiz 2664 seçicidir. Bunlardan isə 83-ü gənc seçicidir ki, onların 18 yaşı yeni tamam olmuşdur. Seçicilərin siyahısı dəqiqləşdirilib. Seçki məntəqələrinin hamısı zəruri texniki vasitə və metodiki vəsaitlərlə təmin olunub. Seçicilərin öz mövqeylərini sərbəst şəkildə bildirmələri üçün kabinələr qoyulub. Məntəqəyə gələ bilməyənlər üçün bildiyimiz kimi daşınan seçki qutularımız vardı. Həmin günü komissiya üzvlərimiz tərəfindən daşınan seçki qutuları həmin vətəndaşlarımızla yaşadığı ünvana aparılacaq və orada öz seçki hüququndan istifadə edərək öz layiqli namizədinə səs verəcəkdir. Qeyd edək ki, seçki gününə 5 gün qalmış, 3 saylı Babək Şahbuz Kəngərli Seçki Dairəsinin hüdudları dairəsində 5 yeni seçki məntəqəsi yaradılacaq. Beləliklə də seçicilər bu seçki dairəsi üzrə 65 seçki məntəqəsində səs verəcəklər. Ümumilikdə isə Naxçıvan Muxtar Respublikası üçün 16 yeni seçki məntəqəsi və məntəqə seçki komissiyaları təşkil olunacaq. İlham Vəliyev, Ağal Rəhimov, Günel Habilqızı, ASTV Xəbər. Region xəbərlərini izləyirsiniz. Kürdəmirdə yol nəqliyyat hadisəsi baş verib, nəticədə piyada dünyasını dəyişib. Kürdəmirdə piyadanın ölümü ilə nəticələnən qəza baş verib. Hadisə Ağsu Kürdəmirimişli yolunun Şıxımlı kənd ərazisindən keçən hissəsində qeyd alınıb. Sürücü Nizami Novruzov yolun kənarı ilə hərəkət edən Şasevən kənd sakini Mübariz Həşimov vurub. Zərbənin təsirindən ağır bədən xəsarəti alan piyada hadisə yerində dünyasını dəyişib. Döndüm, qayıtdım, getdim, sağladım, getdim, uzanır. Amma mən vurduğum yerdədir, 10 metr, üzü kürləmirdə. Yani sizin maşına dəyirdi bu adam mı? Birinci, mənim maşım dəyirdi. Ev tutmuşdum, şəhrə zəmiyyədir. Belə bir hadisə olur, tam maşım var, ocağın yanında. İçkil olub deyirsən, elə. Həlak olan şəxsin nəişi müayinə üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiziya və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır. Aqil Əsədov, Mübariz Rzayeva, Ayşən Cümşüdova, ASTV Xəbər.
Lənkəranda da ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Vaz-2107 markalı minik maşını ilə 12 yaşlı oğlunu məktəbə aparan Ləş kənd sakini Əhliman Əliyev Haftoni kəndi ərazisində idarə etməni itirib. Nəqliyyat vasitəsi yoldan çıxaraq elektrik dirəyinə çırpılıb. Zərbənin təsirindən ata və oğlu ağır xəsarət alıblar. Hər ikisi Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb, amma təəssüflər olsun ki, 12 yaşlı Murad Əliyevin həyatını xilas etmək mümkün olmayıb. Astarada 10 kilogram narkotik vasitə ələ keçirilib. Polisin həyata keçirdiyi əməliyyat nəticəsində əvvəllər bir neçə dəfə məhkum olunmuş İman Əliyevdən 7 kilogram marixuana, 2 kilogram heroin və 1 kilogram metafetamin aşkarlanaraq götürülüb. Məlum olub ki, o narkotik vasitələri istintaqla araşdırılan İman İran vətəndaşından əldə edərək ələt Astara yolunun Şahağacı kəndindən keçən hissəsində yolun kənarında gizlədib. Məhkəmənin qərarı ilə İman Əliyev barəsində həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı araşdırma aparılıb. Bugündən ölkə ərazisində hava şəraiti dəyişib. Bəzi bölgələrdə qar yağıb. Bəs sabah hava necə olacaq? Xüsusən qərb bölgəsində. Bu suala cavabı Xaliq Qurbanlı verəcək. Xaliq eşidirik. Bəli, qeyd etdiyiniz kimi, ötən gün ölkə ərazisində hökm sürən günəşli hava şəraitindən sonra bugün səhər saatlarından başlayaraq ölkə ərazisində, eləcə də qərb bölgəsində qeyri-sabit hava şəraitinin hökm sürməsi, dağlıq ərazilərə qarın yağması, dağ ətəyi, eləcə də aran bölgələrimizə yağışın yağması ilə hazırda faktiki hava onu deməyə əsas verir və biz hazırda Gəncə Regional Hidrometeorologiya Mərkəzindəyik ki, burada da mütəxəssislər tərəfindən havanın mütəmadi olaraq hava şəraitinin ölçülməsi işləri aparılır, müxtəlif avadanlıqlar vasitəsilə və mərkəzə ötürülür. Qeyd edim ki, hazırda da Gəncə şəhər ərazisində yağıntılı hava şəraiti davam eləyir və ümumilikdə havanın temperaturunun axşam saatlarına doğru həm dağlıq, eləcə də dağətəyi ərazilərdə mənfinin altında olacağı proqnozlaşdırılır. Ümumilikdə bizi hansı hava şəraiti gözləyir bugün və sabah? Bununla bağlı bizə ətraflı məlumatı Qərb Regional Hidrometeorologiya Mərkəzinin direktoru Əli Ağayev məlumat verəcək. Buyurun, Əli müəllim. Məlum olduğu kimi qeyri-sabit hava şəraiti ölkəmizdə qərb bölgəsində qarlı yağışlı, şaxtalı hava şəraiti yanvar ayının 24-ü axşam saatlarına qədər davam edəcək. Bəzi ərazilərdə sulu qar, qar şəklində yağacaq. Yağıntıların intensiv olma ehtimalı var. Havanın temperaturu gecə saatlarında mənfi 3 dərəcə şaxtadan 2 dərəcəyə qədər isti olacaq. Gündüz saatlarında 2-5 dərəcə isti olacaq. Artıq 24-ü axşam saatlarından başlayaraq ölkəmizdə hava şəraiti sabitləşəcək. 25-26 hava şəraitinin ölkəmizdə və bölgəmizdə sabitləşəcəyi, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Ərbəm, indi hazırda əhatə dairəmiz olan, dağlıq ərazilərimiz olan qərb bölgəsində ki rayon vardır. Ümumi vəziyyət necədir hava şəraitinə bağlı? Hal-hazırda Gədəbəy, Daşkəsən, Göygöl və Tovuz oranın dağlıq ərazilərinə qar yağmaqda davam edir. Gecə saatlarda da qar yağıntısını gözləyirik. Sağ olun. Sağ olun. Qeyd edim ki, qeyri-sabit hava şəraiti nəticəsində bugün gecə saatlarından etibarən Gəncə və ətraf rayonlara da qarın yağması ehtimalı var. Və hidrometeorologların qeyd etdiyi kimi dağlıq və dağətəyi ərazilərə gecə və səhər yağan qar nəticəsində yolların buz bağlaması ehtimalı da var. Odur ki, dağlıq ərazilərimizə səfər edərkən mütləq qaydada təhlükəsizlik tədbirlərini əldən verməyin. Bizdən hələ ki, bu qədər. Buyurun, söz yenidən sizlədir. Yeri gəlmişkən, biz də sabah olan hava məlumatını daha təfərrüatlı nəzərinizə çatdıraq. Deməli, sabah digər rayonlarda da arabir yağıntılı olacağı havanın sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman da olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 2-5 dərəcə isti, dağlarda gecə 5-10 dərəcə şaxta, gündüz 0-5 dərəcə şaxta olacaq. Bir daha nəzərinizə çatdıraq ki, dağlıq və dağ ətəyi ərazilərdə gecə və səhər yolların buz bağlama ehtimalı yüksəkdir. Bugünə bu qədər. Sağ olun, salamat qalın.